Hazırda quru sərhədlərin müəyyən dövrdə bağlı qalmasından sonra Azərbaycanda təhlükəsizliyin gücləndiyini görürük. Əvvəlki vaxtlarda bir çox hallar müşahidə olunub. Onların bəziləri ictimaiyyətə açıqlanıb, bəziləri isə açıqlanmayıb. Doğru xəbər Azərbaycan Qafqaz İnfo İstinadən xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev aprelin 23-də ADU Universitetində təşkil olunan COP29 və Azərbaycan üçün Yaşıl Baxış mövzusunda beynəlxalq forumda çıxış edərkən quru sərhədlər haqqında deyib. Biz kənardan gələn ciddi təhdidlər və problemlərlə üzləşmişdik. Bizim bütün potensial risklərimizin kənardan gəldiyini söylədikdə mən bunu nəzərdə tuturdum deyə Prezident sözlərini əlavə edib.